Bakı şəhərinin adının tarixi ilə bağlı bir çox versiyalar mövcuddur. Müxtəlif dövrlərdə müxtəlif səyyahlar və tarixçilər tərəfindən Bakı adı müxtəlif şəkildə təqdim olunur. Ümumiyyətlə Abşeron yarımadasına rast gənlər adlar əsasən burada yaşayan tayfalar əhali ilə bağlıdır. Masagetlərdən məştağa, Mər tayfalarından Mərdəkan, Türklərdən Türükən qəsəbələrinin adı formalaşır. Bakı sözünün tarixi ilə reallığa ən yaxın olan variant fars dilindən yaranan "Badi Kübə" sözünün birləşməsindən yaranmasıdır. Fars dilindən tərcümədə küləklər şəhəri mənasını verən bu sözün məs Bakının əsl tarixinin olması ilə bir çox tarixçilər təsdiq edir. Qafqazşunas Patkanov iddia edir ki, şəhərin adı lak sözü Bakidən əmələ gəlmişdir. O dövrlərdə Bakı təpələr üzərində salındığından bu fikirdə müəyyən dərəcədə bir həqiqət var. Burada yaşayan xalq Baq, Baka, ərazi isə Baqavan, Bakyə, Baku Bakı və Bakı kimi formalaşmışdı.